Tədbir iştirakçıları öncə ümumili lider Heydər Əliyevin abidəsi önünə tərk gül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının inzibati binasında davam etdirilən tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra Respublikamızın ərazi bütövlüyü və suverenliyi uğrunda canından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranlar və şəhid ailələri İctimai Birliyinin Sumqayıt Şəhər filialının sədri Tərlan Hacızadə təşkilatın 2019-cu ildəki fəaliyyətinin yekunlarına və qarşıda duran vəzifələrə dair hesabat məruzəsi ilə çıxış edib. Qeyd olunub ki, filialın 815 üzvü var. Onlardan 359-u müharibəlili, 192-si şəhid ailəsi, 164 nəfəri isə müharibə veteranıdır. Ulu öndər Heydər Əliyevin veteranlara daim diqqət və qayğı göstərdiyini vurğulayan məruzəçi bu siyasətin hazırda prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini bildirib. Diqqətə çatdırılıb ki, ölkə başçısının qayğısı fonunda fəaliyyət göstərən birliyin məqsədi Qarabağ müharibəsi əlillərinin, şəhid ailələrinin və veteranlarının qanuni mənafelərini və hüquqlarını müdafiə etmək, onların əməkdaşlığının və qarşılıqlı əlaqələrini möhkəmləndirməkdən ibarətdir. Sonra hesabat məruzəsi ətrafında çıxışlar olub. Sumqayıtın fəxri vətəndaşı, Şəhər Ağsaqqallar Şurasının sədri Müzəffər Gülümov, Veteranlar Şurasının sədri Sovet Şükürov, Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Fərman Kazımov və digərləri çıxışlarında bildiriblər ki, ölkə prezidentinin tapşırıq və tövsiyəsinə uyğun olaraq Sumqayıtda yaşayan Qarabağ müharibəsi veteranlardan əlillərinə və şəhid ailələrinə daim qayğı göstərilir. Ölkə başçısının diqqət və qayğısı sayəsində veteranların sosial problemlərinin həlli onların fəallığını yüksəlməsinə, gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyəsi işində daha yaxından iştirakına müsbət təsir göstərib. Sonda Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Sumqayıt Şəhər filialının fəaliyyətini əks etdirən fotolar yayımlanıb. Gülbahar Ülkər, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.